Kanalımıza Şirvan şəhər sakini Səidə Babayev müraciət edərək bildirir ki, o bundan öncə işləyib övladını saxlaya bilirdi. Ancaq sağ tərəfi iflic olduğu üçün işləmə qabiliyyətini itirib, belə olan halda övladına baxmaqda çətinlik çəkir. Görüntülərdən də göründüyü kimi, bir balası ilə çarəsiz qalan ana əlilliyi üçün müraciət etsə də ona yardım edilməyib. Hazırda evsiz azyaşlı oğlu ilə bir qarın yemək üzünə həsrət qalan müsahibimiz ölkə başçısından və mərd xalqımızdan yardım istəyir. Daha ətraflı müsahibimizin öz dilindən eşidək. Babayeva Səidə. Balamın qeydiyyatındayım. Evim olmadığına polis şöbəsinin qeydiyyatındayım. İndi hal-hazırda evsizəm, özüm də xəstəyəm. İnsul keçirmişəm. Neçə ildir mən Bakıda işləyirdim, özüm işləyirdim, uşağı da saxlayırdım. İnsul keçirdiyimə görə gəldim bura, burada neçə aydır xəstəxanadayım. Oradan da çıxandan sonra qaldım evsiz, eşiksiz çöllərdə. Bir neçə dəfə icra hakiminə demişəm, müraciət eləmişəm, Aynur xanıma müraciət eləmişəm ki, kömək eləsinlər mənə. Hələ bir yardım görməmişəm, amma ayın axırında 100 manat verəcəyər ki, ev pulu, yəni ev tutum kiraya. Valla deyirlər, 3 aylıq deyəsən deyirlər, verəcək. Pensiya ilə bağlı mən xəstəxanada həkimə, eşən doktora demişəm. Ayın 27-sində komissiyadan çıxmışam. 2-3 gün bundan əvvəl soruşdum, eşən doktora zəng elədim ki, bəs mən komissiyanın cavabları nə oldu? Dedi ki, şeydir. O kompüterə baxan metsestirə xəstələnib. Bir neçə aydan sonra o sağalsa əgər, ondan sonra bir neçə aydan sonra sən komissiyanın cavabı gələcək. Kimin imkanı varsa Allah kömək olsun, eləsinlər. Çünki bir dəqiqə mən küçələrdə qalmışam, imkanım yoxdur. Bir yerdən gəlirim yoxdur, uşağa verməyə çölərim yoxdur. Paltar yoxdur geydirməyə, məktəbə gedməlidir. Qalmışam çox pis vəziyyətdə. Məktəbə gedir arada, gedir arada imkanım olmur. Çünki yağış yağır edir, uşağı göndərməyə imkanım olmur. Bir də görürsən. Həmin, daimi bir yerim də yoxdur ki, qalam. Siz hal-hazırda harada yaşayırsınız? İndi hal-hazırda valla deyim ki, 10 bon evində kimin yazdığı gəlir, aparır, saxlayır. Bilənsinlə, özüm daimi bir yerim yoxdur qalmağa. Heç olmasa bir yataqxanadan mı, izatdan mı, nədəsə, hərdəsə bir kömək eləsinlər də. Bir də ki, mən gəlirim yoxdur, ona görə də demişəm ki, mənə biraz da kömək eləsinlər, mən heç olmasa dolanım də bir tərinə. Vəziyyətimi demişəm ona da. Vəziyyətim çox pisdir. Hə, insül, hə, bir yarısı belə işləm. Yəni, son qolunuzu alazırız, tərpədə bilirsiniz? Yox, yox, heç tərpədə bilirsiniz. Nə qıçım da, nə qolum. Soyuq olan kimi də tutulur qolum, qıçım. Ümid edirik, Azərbaycanın qeyrətli oğlanları, Azərbaycanın xeyirxah şəxsləri, siz çarəsiz ananı və bu körpə babanı bu pis vəziyyətdə qoymaz və sizə öz dəstəyini, öz yardımını uzadar. Əmək bəyə hanı üçün son müdəfəsində kömək istəyirəm, ondan sonra siyamızın bərpa olunmağına görə cənab prezidentə, prezidentdən kömək istəyirəm. Həmi yaşamağa yer, həmi imkanım yoxdur, kömək eləsin. Pulum yoxdur, çörək almağa pulum yoxdur, vəziyyətim çox